Yol çekene bak. Ne var? Bakılığın dur. Yol çekmeydense dəstənin aldığın ikilərin dərdini çək. Bəs sən niyə xoruzlarsan, hə? Sən də ikildir bir sınıfda qalırsan da, hə? Hər sinifdə ikil qalmasa, bağırıcaq! Nə var, elə vuralam ki? Vuralam, vuralam. Nərim var, vur. Vuralam da. Al, əsmədən. Dön, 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 dön. Buradır qolunda. Saatdır, doğrucu saatdır. Sən görür. İşləyir. Lab doğrucu saatdır. Bunu sənə atan bağışlayır. Əsi yaxı. Ögey anası bağışlayır. Ögey ama? Heyvan şimdi saralarsan eriyip çöpe dönersin.